285 nəfər şagird təhsil alır. Onların musiqi savadı ilə 44 nəfər müəllim məşğul olur. Məktəbimizin uğurları çoxdur. Bütün respublikada keçirilən müsabiqələrdə, festivallarda hamısında şagirdlərimiz yaxından iştirak edirlər. Və nümunə üçün onu demək istəyərdim ki, may ayında 4-cü Respublika müsabiqəsində uğurlu çıxışlarına görə məktəbimizin iki şagirdi, Tabriş Maqsud və Məmmədzadə Dilqəm Fəxri Fərmanla təltif olunmuşdular. Və gördüyünüz bu gözəl məktəbimiz Mədəniyyət Nazirliyi tərəfindən deməli, verilən sərəncəmə əsasən əsaslı təmir olunmuşdur. Və biz də çalışırıq ki, bizə göstərilən etimadı doğrulda və üzərimizə düşən vəzifələri layiqincə yerinə yetirik.